Hər kəsə salamlar, kanalıma hoş geldiniz. Sosial şəbəkələrin birində stilist Anar Ağaçıyeva evi hansı pulla almışsan deyən izləyicilərə stilist belə cavab verdi. Mən yuxusuz qalıb əziyyət çəkmişəm, qul kimi işləmişəm sözlərini vurğulayıb. Həmin videonu sizə təqdim edirəm. Məşhurları qınaq obyektinə çevirsiniz. Siz 90% qızbaq o şərtləri yazan insanlar isti pasteldə yatanda toylara gedəndə əlimizi qolumuzu qaldırıb oynayanda kef eləyəndə mən məşhur olmaq üçün səhər saat 6-da uyanırdım. Nə toy bilirdim, nə yaz bilirdim. Qul kimi işləyirdim, fəhlə kimi işləyirdim ki, gəlib bu səviyyəyə çatdıram. Birincisi mən orada ev zadını nümayiş etdirmirdim. Sadəcə olaraq özümü göstərirdim. İkincisi də lap nümayiş etdirsəydim kimə nə? Kimə nə? Boş bekar şərh yazmaqdan geçsən də 22 il həyatımı qurban elə. İşte sen de ondan da artık evde otur. Boş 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 boş. Bize düşme lazım dedi. Sizin kimsiler olanda bize düşme lazım dedi. Hele 11 nefer o başı boş insanlar da onun komünitine layık edeyim.